Baş prokurorluq istintaqı yenilənən tərterişi ilə bağlı məlumat açıqlayıb. Bildirilib ki, əvvəllər dövlətə xəyanət ittihamı ilə barələrində cinayət təqibi aparılmış, lakin sonradan bu hal öz təsdiqini tapmamaqla hərbi xidmətəleyhinə olan cinayətlərə görə məhkum olunmuş şəxslərlə bağlı cinayət işləri öyrənilirkən müəyyən prosessual pozuntulara yol verilməsi halları aşkar edildiyindən 16 şəxs barəsində 16 cinayət işi üzrə yekun məhkəmə qərarlarının ləğv edilərək işlərin əlavə istintaq aparılması üçün ibtidai araşdırmaya prokurorun rəhbərliyi həyata keçirən prokurora qaytarılmasından ötürü Baş prokurorluğun müvafiq, müavini tərəfindən məhkəmələrə apellyasiya protestləri verilib. Eyni zamanda Quliyev Elçin Mətləboğlu barəsində dövlətə xəyanət ittihamı ilə aparılmış cinayət təqibininə öldüyünə görə məraət verici əsaslar olmadan xıtan verilməsi haqqında qəbul edilmiş 19 dekabr 2017-ci il tarixli qərar qanunsuz və əsasız hesabolunduğundan Baş Prokuror tərəfindən ləğv edilib və buna qədər bütün halların tam hər tərəfli və obyektiv araşdırılması ilə yekun qərarın qəbul edilməsi təmin ediləcək cinayət cinestin təq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə səlahiyyətlərini aşması müəyyən edilən Ələskərov Vüsal Əziz oğlu, Ələskərov Rüstəm Çərkəz oğlu, Qarayev Ramiz Fariz oğlu cinayət məcəlləsinin 145.3, 293.2 341.2.2, 341.2.3-cü maddələri, Axundov Fuad Ərazi oğlu Cinayət məcəlləsinin 127.2.2, 145.3, 293.3, 341.2.2 və 341.2.3 maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmələrin qərarları ilə həbs qəti imkan tədbiri seçilib.